Danışır Mahaçqala axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Minə xanım Mamayeva. Rusiya Federasiyasının prezidenti Vladimir Putin Minskdə aparılmış danışıqlar gedişində Ukraynada münaqişənin dayandırılması üzrə şərtlər irəli sürməyib deyə çıxış edib. Biz Rusiyayıq. Elə qarşı durmanın Kiyev, Donetsk və Lugansk arasında danışıqlar çərçivəsində dayandırılması üzrə hər hansı şərtdən söhbət apara bilmərik. Putinin sözləri ilə bu Rusiyanın deyil, Ukraynanın öz daxili işidir. Biz yalnız danışıqlar gedişində tərəflər arasında müəyyən etimadın təmininə yardımcı olmalıyıq. Bu olduqca gərəkli işdir. Elə bu ətrafda da söhbət aparılıb deyə ölkə rəhbəri vurğulayıb. Respublikanın hökumət sədri Abdusəməd Həmidov Kaspisk şəhərinin tədris müəssisələrində olub və burada məktəblərin yeni tədris ilinə hazırlıq səviyyəsinə nəzər yetirib. İlk növbədə hökumət sədri Respublika İnşaat Kollecinə baş çəkib. O, təhsil və elm naziri Şahabbas Şahovla birgə müvafiq obyektdə başa çatmaqda olan təmir tikinti işlərinin səviyyəsi ilə bilavasitə tanışlıq əldə edib. Artıq müəssisənin tədris korpusunda, yeməkxanada, 305 yerlik yataqxana blokunda təmir işləri tam başa çatdırılıb. İdman zalında və emalatxanada isə bütün işlər başa çatmaq üzrədir. Plan çərçivəli bütün işlər cari ilin sonuna qurtaracaq. Sonra başnazir imkanı məhdud uşaqlar üçün nəzərdə tutulmuş uşaq evində oldu. Abdusəməd Həmidov öz çıxışında müvafiq xəstəliyi olan hər bir uşaq üçün gərəkli şəraitin təmini zəruriliyini də vurğuladı. AgroRus 2014 sərgi yarmarkası çərçivəsində təşkil edilmiş Rusiya Federasiyasının ən yaxşı fermer təsərrüfatı müsabiqəsində ölkənin 32 təsərrüfatı qızıl medala layiq görülüb ki, onların arasında Dağıstanın müvafiq təsərrüfatı da var. 1998-ci ildə təşkil edilmiş Azamat fermer təsərrüfatı ətlik heyvandarlıq və meyvə tərəvəz məhsulları emalı ilə məşğuldur. Bugünün özündə təsərrüfatı Rusiya cənubunda sağmal keçiləri olan ən nəhəng və aparıcı təsərrüfatlardan sayılır. Burada süd, ət, quru kalbasalar, keçi pendiri və s. məhsullar istehsal olunur. Bütün işlər tam mexanikləşdirilib. Müxtəlif müsabiqələrdə hər il mükafatlara layiq görülən bu təsərrüfatın məhsulları öz keyfiyyəti ilə də fərqlənir. Xatırladırıq ki, AgroRus 2014 sərgi yarmarkasında iştiraka ölkənin 50 fermer təsərrüfatının başçısı sifariş vermişdi. İnan, ümid, məhəbbət başlığı altında təşkil olunmuş yaradıcılıq marafonu ilin istedadlı ailəsini müəyyən etdi. Qeyd etmək yerinə düşər ki, öz yaradıcılıq bacarıqlarını Dağıstanın 8 şəhər və rayonundan ailələr nümayiş etdirirdi. Bütün iştirakçılar üçünsə animasiya tamaşaları da təşkil olunmuşdu. Kumuk teatrının fayesində gənc ailələrin işlərindən ibarət sərgi də aparıldı. Festival İnsan Kapitalı önəmli respublika layihəsi çərçivəsində keçirilirdi. Burada başlıca məqsəd respublikanın mədəni irsini dirçəltmək və onu qoruyub saxlamaqdır. Kizilyurd rayon ərazi təhsil idarəsini təmsil edən Saxayevlər ailəsi isə marafonun qalibi adına layiq görüldü. Siz son xəbərlərə qulaq asdınız.